Bu vaxta qədər az yanılmamışdım. Sağ ol. Sən də məni yanıltdın, dostum. Düzü olanları duyunca çaşdım. O an hava deyil, mar uddum, dostum. Mən elə bilirdim çox yaxınıq biz. Keçməz aramızdan sanırdım suda. Yaman fikirliyəm, əhvalım da pis. Demə, gələcəkmiş başıma bu da. Nə üçün elədin tarimar məni? Ay dostluq yolundan dönəm, qayıdan. Sanırdım tutar ya çıxardar məni. Yıxılsam qayadan, düşsəm quyudan. Bilmirəm qəlbindən nə keçib o an. Söylə, düşünmüsən haqqımda nə sən? Mən ki kədərini kədərim bilən, mən ki sevincinə sevinən kəsəm. Cavabsız suallar gəzir başımda. Bu işin adını qoya bilmirəm, özümü qoymuşam bilməməzliyə. Olub bitənləri güya bilmirəm. Mat-məətəl, təəccüblü susub durmuşam. Dərk edə bilmirəm nə baş verdiyin. Səndən yox, özümdən küsüb durmuşam. Nədir bu qəlbimə təlaş verdiyin? İllərə söykənən dostluğumuza xələl gəlməyini heç istəməzdim. Mənim ürəyimdən, mənim ömrümdən dostun yol aldığı köç istəməzdim. Mənim ürəyimdən, mənim ömrümdən dostun yol aldığı köç istəməzdim.